Bu prosesdə iki hissə vardı. Əvvəla Nardaran hadisələri ilə bağlı həbs olunanların ifadəsi vardı. Çox dəhşətli yenə ifadələr verilirdi. Həddindən artıq qeyri-insani hərəkətlərdən söhbət gedirdi və mən dünən də bu barədə açıqlama vermişdim. Çox təəssüflənirəm, təəccüblənirəm və hiddətlənirəm ki, bizim xalqımızın bir hissəsini başqa bir hissəsinə qarşı belə bir düşməncəsinə hərəkətə sövq ediblər. Adamları əli qolu bağlanmış adama 3 güllə ilə vurur, yenə də ürəyi soyunmur, avtomatın qundağı ilə təzədən sifətindən də vurur. Bu dərəcədə belə dəhşətli vəhşiliklər hal-hazırda ifşa olunur və bütün bu cinayətlər ifşa olunur. Azərbaycan cəmiyyəti bunlardan xəbərdar olmalıdır. Az saylı müstəqil kütləvi informasiya vasitələri xalqa çatdırmalıdır bu əsl cinayətləri. İkinci hissədə isə AXCP sədr müavini Fuad Qəhrəmanlı ifadə verdi. Açıq etiraf eləmək istəyirəm ki, Fuad bəyin ifadəsindən qürur duydum. Yenə də eyni cəsarətli, qorxusuz, dərin məntiqli, yüksək natiqlik qabiliyyəti olan Fuad bəy idi. Yenə də həbsdən əvvəlki sərras təhlillərini verirdi. Bütün Nardaran hadisələri ilə bağlı hakimiyyət tərəfindən həyata keçirilmiş ssenariləri ifşa eləyirdi. Özünə qarşı irəli sürülmüş saxta ittihamları dəmir məntiqi ilə ifşa eləyirdi. Qətiyyən özünü ittiham olunan şəxs kimi hiss eləmir. Tam azad iradəsini qoruyub, saxlayıb. Çox yüksək əhval rüyədədir, mübarizə ovqatındadır. Şikayəti varsa, o yalnız cəmiyyətin içində olan bəzi həmvətənlərimizin biganəliyindəndir. Və açıq-aşkar fikrini ifadə eləyib Azərbaycan cəmiyyətini öz dövlətinə sahib çıxmağa çağırır. Fuad bəy öz nümunəsi ilə göstərir ki, Azərbaycanın demokratik qüvvələri öz həyatları, azadlıqları bahasına Azərbaycanda azadlığı, demokratiyanı necə qoruyurlar. Şüurlu şəkildə öz fəaliyyəti ilə adam həmin o dəmir barmaqlıqların arasında keçib və bu gündə orada hakimiyyətin cinayətlərini ifşa eləməklə məşğuldur. Həm Fuad bəyin, həm də digər ittiham olunan şəxslərin ifadələri birbaşa ittihamnamədir. Və orada açıq-aşkar görünür ki, Talib Bağırzadənin rəhbərliyi ilə Cüya Müsəlman Birliyi Hərəkatının İslami dövlət qurmaq, dövlət çevrilişinə cəhd etməklə bağlı irəli sürülən ittihamlar əsassızdır. Orada hansısa silahlardan söhbət getməyib. Təsəvvür eləyin ki, bütün ifadə verən insanların hamısı bir mənalı şəkildə təsdiq edirlər ki, orada hər hansı bir silahlı dəstə olmayıb, heç bir halda silahlı mübarizə olmayıb, adamları şərə salıblar, adamları xalqı düşündüyünə görə böhtana salıb, hal-hazırda məhkum eləyirlər. Ona görə də Azərbaycanın cəmiyyəti də təəssüfkeş olmalıdır, bu prosesi durdurmalıdır, bu prosesi də dərindən izləməlidir. Çox həqiqətlər üzə çıxdı və düzün deyim ki, ittiham ifşa olundu. Əli bəy, Fuad bəyin bugünkü məhkəmədə verdiyi ifadəyə əslində düzün deyim ki, ifadə yox, ittihamnamiyə toxundu. Fuad Qəhrəmanlı tək ona qarşı irəli sürülən ittihamı ifşa etmədi. Bu ittihamın arxasında dayanan rejimi ittiham etdi. Rejimi ifşa etdi. Onun mahiyyətin ortalığa qoydum. Və bu məhkəmənin birinci hissəsində Abbas Quliyev deyilən çox gənc, 21 yaşında bir gənc ifadə verdi. Başına gətirilən müsibətlərdən danışdı. Adam 80 yaşında bir qadına şəkər dərmanı aparıb və güllə səslərinə, atəş səslərinə bayıra çıxanda bunun deməli silahla təhdid eləyiblər və qollarını bağlayandan sonra yerə yıxandan sonra 3 rezen güllə vurublar adama. Və bu da bəs eləməyib, üstəgəl avtomatın qundağı ilə deməli başından vurublar. Həmin döyülmənin nəticəsi kimi adam nitq qabiliyyətini itirib və bu gündə kəkəliyə-kəkəliyə danışır. Və onun ifadəsində çox maraqlı bir məqam oldu. Polisin biri onun o birisinə deyir ki, güllə vurana deyir ki, sən bunu öldürdün ki, eybi yoxdur. Deyərsən ki, polisə müqavimət göstərirdim. Bax, Nardaranda polisə göstərilən müqavimətin mahiyyəti və mənzərəsi bundan ibarət idi. Və
həmin Abbas Quliyevin ifadəsində ikinci maraqlı məqam ondan ibarət idi ki, deyir ki, mənim mebel maşınındakı bizi, mən heç o həyəti ya o otağı görmədim. Mənim mebel qolu bağlı mebel maşınına atdılar və Fərahim orada oturmuşdu. Yəni maşında oturmuş adamı deyir bizim gözümüzün qabağında avtomatın qundağı ilə vurub döyə-döyə öldürdülər. Yəni mebel maşınına qolu bağlı yığılan adamların gözünün qabağında bir Azərbaycan vətəndaşın döyə-döyə öldürüblər. Yaxud da ki, bu adama qarşı deməli 4 aydan sonra, həbs olunandan 4 ay sonra adama ittiham düzəldiblər ki, bu güya hasarın kənarından qumbara tapıb, bıçaq tapıbdır və bu Abbas da özünə məxsus bir ironik formada çox yaxşı bir sual qoydu. Dedi, nə əcəb mən oradan pul tapmıram, qızıl tapmıram, amma qumbara tapıram. Və əgər qumbara tapmışamsa, versinlər ekspertiziyə, mənim əlimin izləri o qumbarada, o bıçaqda var ya yoxdur. Və üçüncü bir məqam odur ki, mən deyir, bunları təsdiq eləmədiyim üçün mənim qardaşımı həbs elədilər. Mənə təzyiq vasitəsi kimi qardaşımı həbs elədilər. Amma Fuad bəyin bugünkü ifadəsi, əvvəl dediyim kimi, bu ifadə deyildi, bu ittihamnamə idi, rejimin ifşası idi. Hüququn bir zülm aparatına, bir zülm vasitəsinə çevrilməsinə bir etiraz idi və doğrudan da qürur verici hadisədir ki, Azərbaycanın siyasi mühitində bugünkü sosial siyasi fikirdə bu cür hazırlıqlı adamlar var və özünə qarşı yönələn ittihamları maddə-maddə nə qədər gülünc və mənasız qurama olduğunu ortaya qoydu. Nəticə, bugünkü prosesin birinci hissəsinin nəticəsi nədir? Hakimiyyət orqanları günahsız insanlara günah düzəltmək, süni şəkildə günah düzəltmək, suç düzəltmək işi ilə məşğul olublar. Mövcud qanunvericiliyə görə də bunu törədən adamlar cinayət məsuliyyətinə alınmalıdırlar. İnsanları düşüncəsinə, əqidəsinə görə zülmə məruz qoyub, həbs eləyib, ittiham altında saxlamaq bütün ifadələrdə özünü göstərdi. Təbii ki, əvvəldən də bu bilinirdi ki, Nardaran hadisələri sadəcə olaraq xüsusi hazırlanmış ssenari əsasında bu həyata keçirilib. Məqsədə çatmayanda təbii ki, Fuad qəhrəmanlığını da Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin mavini statusunda həbs eləyiblər ki, bunun da əsas mahiyyəti ondan ibarət olub ki, Hacı Saleh Bağırzadan zor işgəncə altında bu Milli Şuraya, Milli Şuranın sədri Cəmil Əsənliyə və Azərbaycan Xalq Cəbhəsi Partiyası Əli Kərimliyə qarşı ifadələr alınsınlar. Təbii ki, bu da baş tutmayıb, Hacı Talib Bağırzadə ağlasığmaz iradə göstərib. Təbii ki, Allahın lütfi ilə bunların bu niyyətləri baş tutmayıb. Belə olan təqdirdə də yeganə əlac qalırdı Fuad Qəhrəmanlıya, Facebook səhifəsində, sosial şəbəkədə bu məsələ ilə əlaqədə səsləndirdiyi fikirə görə və bugünkü çıxışında da Fuad Qəhrəmanlı bütün ittihamı alt üst elədi. Və bu ittihamda irəli sürülən bu maddələrin heç birinin, yəni hətta ittiham haqqında belə bir kəlmə də olsun bununla əlaqədar mahiyyət üzrə heç nəyin olmadığını sübut elədi. Və yalnız ona təəssüf elədi ki, bu günlərim söhbət yalnız burada təqsirləndirilən şəxslər qismində saxlanan insanlar deyil, bütövlükdə Azərbaycan cəmiyyətinə, Azərbaycan dövlətinə qarşı çox böyük cinayət törədilir və insanların bu cinayətə qarşı əzm və iradə göstərməsinin qarşısını almaqdan ötəri cəmiyyətdə bir xof mexanizmi yaratmaq istəyirlər ki, amma bu günlərim bu mərd mübariz insanlar öz çıxışları ilə göstərdilər ki, bu metod artıq qədim tarixdə qalıb, dünya inkişaf sivilizasiya doğru gedir, cəmiyyətin inkişafı, tərəqqisi demokratik dəyişikliklərlə mümkündür və heç kim zor aparatı ilə, heç kim istibdad rejimi ilə hakimiyyət ömrünü uzada bilmir və cəmiyyət də olaraq
biz bu demokratik dəyişikliklərin Azərbaycanda olacağına inanırıq və orada bu günlərim ittiham olunan şəxslər də bu günlər bir an olsa belə tərəddüd etmədən bu hadisələrin Azərbaycanda demokratik dəyişikliklərin baş verəcəyinə əmin olduqlarını bir daha ifadə elədilər və hesab edirəm ki, məhkəmənin sonunda hansı qərar, hökum çıxarılmasının asılı olmayaraq, əslində bu günlərim orada səsləndirilən bütün bu fikirlər bu ittihamı irəli sürənlərin özünün ittihamnaməsinə çevrildi. Proses başlayanda əvvəl Fuad 3 səfir bizə 3-cü ifadə verən oldu. Ona qədər ifadə verənlər bir yaşlı İbrahim bəy, bir gənc ifadə verdi və onların hər ikisinin yenə də Nardaran hadisələri ilə bağlı həbs olunduğu, işgəncələrə məruz qaldığı, xüsusən o gəncin 3 güllə yarası və başından aldığı qundaq zərbəsindən sonra nitqində yaranmış qüsurlarla bağlı çox dəhşətli işgəncə faktlarıyla bağlı elədi və onu mən qollarında müşahidə elədim. Kəsik izləri var idi və ən necə deyərlər, dəhşətli fakt ondan ibarət idi ki, uşağın ümumiyyətlə bura heç bir aidiyyatı yoxdur. O sadəcə olaraq evdə o mərasim ki, keçirib Əbülfəz bəy, onun yoldaşının qohumuymuş və Əbülfəz bəyin anasına şəkər dərmanı alıb gətiribmiş və sadəcə olaraq bir stakan çay içib çıxacaqmış. Həmin vaxtda da bu hücum baş verir və uşaq bunun nəticəsində heç nədən şərik olmadığı bir işdə ittiham kürsüsünə əyləşdirilib. Və bunlardan sonra Fuad bəy ifadə verdi. Bilirsiniz ki, Fuad bəyin ümumiyyətlə bu işlə heç bir əlaqəsi yoxdur. Ümumiyyətlə mən hər dəfə Fuad bəyi o dəmir barmaqlılar arasında görəndə düşünürəm ki, Fuadın bəyin burada nə işi var. Düzdür, bu o demək deyil ki, mən digərlərini cinayətkar sayıram. Yox, qətiyyən. Onları da eyni şəkildə Fuad bəy kimi şərlənərək həbs olunduğu düşüncəsini daşıyıram. Amma hər halda bütövlükdə Fuad bəyin Nardaran hadisələri ilə heç bir əlaqəsi yoxdur. Və inanın ki, əgər belə bir əlaqə olmuş olsaydı, elə biz orada Fuad bəyin o əlində saxladığı bir vərəqlik saxta ittiham faktı əvəzinə, onlarla onların bilirsiniz, müasir dünyada texnologiyaları bu dəqiqə izləmək, səs yazılarını qeyd eləmək, telefon danışıqlarını izləmək çox asan bir məsələdir və yəqin ki, Azərbaycan hakimiyyəti bütün gücünü, dövlətçilik anlayışını müxalifəti izləməyə sərf eləyirsə, Azərbaycan aparıcı müxalifət partiyasında sədr müavinini də çox asanlıqla izləyə bilərdi və onlarla onların telefon danışıqlarını, hər hansı bir əlaqəsini çox asanlıqla üzə çıxara bilərdi. Təbii ki, belə bir əlaqə yoxdur və ona görə də hakimiyyət yenə də başqa ittiham etdiyi Nardaran işində işgəncə ilə ittiham etdiyi adamlarda yenə də Fuad Qəhrəmanlıya saxta bir ittiham irəli sürüb və orada gülünc ümumiyyətlə hüququn sərhədlərinə, hüdudlarına aid olmayan ifadələr. Məsələn, Fuad Qəhrəmanın ittihamında yazılıb ki, hakimiyyəti günahkar gücə bənzətmək. Nardaran hadisələrinə qarşı demək, hakimiyyətin öz ssenarisi olduğunu düşünmək. Təsəvvürünüzə gətirin, 21-ci əsrdə Fuad Qəhrəmanlı Nardaran hadisələrini hakimiyyətin öz ssenarisi olduğunu düşünməsinə görə ittiham olunur. Yəni, sırf düşüncə, bu artıq yazıdan da o tərəfə keçir. Fuad Qəhrəmanlı təkcə yazılarına yox, ehtimallarına görə, düşünə biləcəklərinə görə də ittiham olunur. Və yəqin ki, biz bir ildən sonra, iki ildən sonra günlərin bir günündə bu məhkəmənin divarları arasında gördüyü yuxuya görə də ittiham olunan bir cinayətkar, dırnaq arası cinayətkar görsək, yəqin ona da təəccüblənmərik. Çünki Azərbaycan hakimiyyəti doğrudan da xüsusən Nardaran işi ilə mən də özüm bu ictimai siyasi fəaliyyətimlə bağlı olaraq uzun illərdir ki, haqsız yerə insanların ittiham olunmasını müşahidə edən, bunlardan yazan bir siyasi köşə yazarı kimi deyə bilərəm ki, Nardaran işi doğrudan da Azərbaycanda qanunsuzluğun və hüquqsuzluğun şər atma kampaniyasının pik nöqtəsi oldu və yəqin ki, bir qanun uyğunluq var. Hər şeyin bir ən yüksək zirvəsi var. Ondan sonra mütləq bir eniş başlayır və yəqin ki, bu yüksək həddə gəlib çatdıqdan sonra Azərbaycan hakimiyyətinin şəri aşağı indiyi kimi ümid eləyək ki, onun özü də aşağı inəcək və nəhayət ki, Azərbaycan xalqı öz hüquqlarının müdafiəsindən bağlı mübarizəyə qalxacaq. Çünki Fuad Qəhrəmanlı öz ittiham
aktında özünü qətiyyən ittiham olunan şəxs hesab etmir, hiss etmir və onun tək narazılığı, tək necə deyərlər, dönə-dönə vurğuladığı bu oldu ki, dövlət bütün vətəndaşların hüququnu qoruya biləcək bir qurumdur və Azərbaycan vətəndaşı özünü yetim hesab etmək istəmirsə, öz dövlətçiliyinə və 26 sentyabrda keçiriləcək monarxiyanın rəsmiləşdirilməsinə qol qoyulacaq, referenduma qarşı etiraz etsin və öz hüquqlarına, haqqına, dövlətinə, cümhuriyyət dəyərlərinə sahib çıxsın. Çünki Fuad Qəhrəmanlı düzdür, dindar, yəni birbaşa olaraq İslam dininin qaydalarına birbaşa olaraq riayət etməsə də Hacı Talih kimi bir Azərbaycan vətəndaşıdır, bir İslam dininə inanan bir inanclı bir insandır və o başa düşür ki, Azərbaycanda zülmün yanında olmaq bir vətəndaş olaraq zülmü haqq etməkdir və Azərbaycan xalqı da bunu özünə rəva görməməlidir.